Salam, hörmətli tamaşaçılar. 20-ci yüzillik proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənlərin ən maraqlı səhifələrini vərəqləyirik. Ötən əsrin qısa xronikası. 20-ci yüzillik. Faktlar, hadisələr və insanlar. O faktlar, o hadisələr, o insanlar ki, 20-ci əsrdə bu və ya digər dərəcədə iz qoyublar. Biz həmin izləri sizin və bizim eşitdiyimiz şayələr və əfsanələr əsasında yox, o dövrün qəzetləri, eləcə də arxiv sənədləri əsasında bərpa edirik. Təqvimdə 1920-ci ildir. Parisdən gələn şad xəbər. Azərbaycanın müstəqilliyi defakto tanınır. Lenin Orjanikidzeyə, Bakını ələ keçirmək bizim üçün son dərəcə vacibdir. Qarabağda erməni qiyamı. Hökumət sərt tədbirlərə əl atır. 490 nömrəli direktiv. Bakı quberniyasını tutmağa 5 gün vaxt verilir. Murtuza Muxtarovun faciəvi sonu. Tağıyevin ailəsi evsiz, eşiksiz qalır. Bakıda saxta ant yeri. Bolşeviklər 26 Bakı komissarını yenidən dəfn edir. ...12 yanvar 1920-ci il. Baş nazir Usubbəyovun adına Parisdən telegram daxil olur. Xoşbəxtəm xəbər verim ki, dünən Paris Sülh Konferansının Ali Şurası Azərbaycanın müstəqilliyini defakto tanıdı. Ətraflı məlumat verəcəyəm. Topçubaşov. Bakı müstəqilliyin tanınmasını bayram edir. Şəhər yanvarın 13-dən bayram sayağı bəzədilir. Balkonlardan bayraqlar, xalçalar asılır. Yanvarın 14-də bütün şəhər bayram əhvali ilə oyanır. Dəniz sahilində, indiki Azneft meydanı yaxınlığında ordu hissələri düzülür. İlə həmin gün az qala bütün şəhər Təzəpir məscidinə axışır. Baş nazir Usubbəyov başda olmaqla hökumət üzvləri, Şeyxülislam Axund Ağa Əlizadə və nüfuzlu müsəlmanlar məscidə gəlir. Şeyxülislam bayram namaz qılır. Sonra təbrid nitqi söylüyür. Saat 11-də Duma meydanında toplantı keçirilir. Saat 12-də kütlə parlament qarşısında toplaşır. Evlərin balkonlarından milli bayraqlar asılır. Uçurulmuş və yandırılmış İsmaillə binası üzərində asılmış iri parça üzərində şuar görünür. Yaşasın müstəqil Azərbaycan. Bir sözlə, Bakı əsl bayram şənlikləri keçirir. Gündüz saat 12:45-də parlamentin təntənəli iclası başlayır. Xarici İşlər Naziri Fətəli Xan Xoyski təbrik nitqi söylüyür. Özümü artıq dərəcədə xoşbəxt hesab edirəm ki, istiqlaliyyətimizi elan edən zaman da hökumət başında mən idim. Və indi də təsdiqini sizə mən elan edirəm. Rəsulzadə isə parlamentin açıldığı günü xatırladır. O zaman biz qorxurduq. Və bu üç rəngli bayrağı burada əllərimizdə titrədərək yüksəltdiyimiz zamanda bir ümid bəsləyərək deyirdik ki, bir dəfə yüksələn bayraq bir daha enməz. Bunu sokaqlarda bugün elan-ı şadmani edən xalqla bərabər bütün dünya görür ki, bir dəfə yüksələn Azərbaycan bayrağı bir daha aşağı enməz. 11 yanvar Azərbaycan adının İlk dəfə dünyanın siyasi xəritəsinə yazıldığı gündür. Bugünün əhəmiyyətini təsəvvür eləmək üçün kiçik bir müqayisə. Dağlı Respublikası, Şimali Qafqaz xalqlarının yaratdığı Respublika öz müstəqilliyini Azərbaycandan 17 gün əvvəl elan etmişdi. Bu Respublikanın nümayəndələri Paris Sülh Konferansına bizimkilərdən bir ay qabaq çatmışdı. Amma Paris Sülh Konferansının Ali Şurası bu Respublikanı tanımadı və dağlı xalqlarının müstəqillik arzusu bugünə qədər də muxtar Respublika səviyyəsindən irəli gedə bilməyib. Çeçenistan müharibələri, Dağıstanda partlayışlar və s. Əgər o vaxt Azərbaycanın müstəqilliyi defakto tanınmasaydı, biz də bu taleyi yaşaya bilərdik.
bugünə qədər. Ən azı bu fakta görə biz o kişilərin xidmətlərini unutmamalıyıq. Müstəqilliyin bayram edildiyi həmin 14 yanvar günü Bakıda daha bir mühüm hadisə baş verir. Cümhuriyyətin xaricdə oxumağa göndərdiyi ilk tələbə qrupu Bakı vağzalından yola salınır. Parlamentin üzvləri Rəsulzadə, Əbilov, Ağamalıoğlu, Səfi Kürdiski və başqaları vağzala gəlir. Tələbələrə uğurlu yol arzusu ilə nitqlər söylənir. Vaqonların qapıları Azərbaycan bayraqları ilə bəzədilir. Şuarlar səslənir. Yaşasın Azərbaycan! Yanvarın 22-sində isə parlamentin sədri mavini Həsən bəy Ağayev istifa verir. Bir neçə gün sonra həmin vəzifəyə Məmməd Yusif Cəfərov seçilir. Parlamentin 9 fevral tarixli iclasında isə müstəqilliyin de-facto tanınması ilə əlaqədar amnistiya aktı qəbul olunur. Amnistiya hətta milli zəmində törədilmiş cinayətlərə də tətbiq olunur. Və 1918-ci ilin mart qırğınları ilə əlaqədar həbs edilən erməni millətçiləri də azadlığa buraxılır. Niyə demək istəyirsən indi? Amma gecdir. Və həmin sualı o dövrün tarixi, geosiyasi kontekstindən kənarda səsləndirmək ümumiyyətlə düz deyil. O kişilər belə qərar qəbul ediblər. Səhvdir, düzdür, başqa məsələdir. Onda Cümhuriyyət müstəqillik yolu ilə irəliyirdi. Amma fevralın əvvəllərində bir neçə zavodda fəhlə toplantıları keçirilir. Və həmin toplantılarda bolşevik natiqlər fəhlələri ümumi tətilə və hətta hökuməti devirməyə çağırır. Buna etiraz olaraq fevralın 12-sində Qara şəhərdə, Nobellərin zavodunun yeməkxanasında 800 nəfərə qədər müsəlman fəhlənin iştirakı ilə yığıncaq keçirilir. Yığıncaq qərar alır ki, bizim müstəqilliyimizə qarşı olanlara etiraz edirik. Azərbaycan fəhlələri müstəqilliyi qanı ilə qorumağa hazırdır. Hökumət qəti tədbirlər görməlidir. Həmin günlərdə bəzi bolşevik yönümlü qəzetlərdə, həmçinin Avropa qəzetlərində Azərbaycanda vəziyyətin gərgin olması barədə əsassız xəbərlər yayılır. Baş nazir Nəsib bəy Usubbəyov yaranmış siyasi vəziyyətə aydınlıq gətirmək üçün geniş müsahibə verir. Baş nazir bəzi Avropa qəzetlərinin Azərbaycan haqqında əsassız məlumatlar yaydığını xatırladır. Hökumətin güya bolşeviklərə simpatiya bəslədiyinə sərt etiraz edir. Deyir ki, bolşevizm Azərbaycan xalqının ruhuna və xarakterinə qətiyyən uyğun gəlmir. Hətta bəzi qəzetlər Azərbaycanla Türkiyə arasında hansısa gizli danışıqlar aparıldığı barədə xəbərlər yayır. Güya Türkiyə ilə Azərbaycanın yaxınlaşması Zaqafqaziyada sülhə təhlükə yaradır və s. İngilislərin Qafqazdakı Ali Komissarı belə söz-söhbətlərdən əndişəyə düşərək Tiflisdən Fətəlixan Xoyskiyə məktub göndərir. Bu şayələr aydınlıq gətirilməsini xahiş edir. Tarixin təkrar olunduğuna daha bir nümunə. Sən demə, Türkiyə-Azərbaycan dostluğu və qardaşlığı 100 il əvvəl də bugün olduğu kimi kimlərisə qıcıqlandırırmış. Bununla belə, artıq 1920-ci ildə Azərbaycan Respublikasına dünya dövlətləri maraq göstərməyə başlayır. Fevralın 23-də İtaliyanın 33 nəfərdən ibarət mülkü nümayəndə heyəti Bakıya rəsmi səfərə gəlir. Nümayəndə heyətinin başçısı Senator Conti baş nazirlə görüşdə Azərbaycanla iqtisadi əlaqələr qurmaq zərurətini ön plana çəkir. İtaliyanın baş nazirinin məktubunu Usubbəyova təqdim edən Conti səfərin Azərbaycan iqtisadiyyəti ilə tanışlıq xarakteri daşıdığını bildirir. Fevralın sonunda ölkədə müəssislər məclisinə seçkilər keçirmək üçün hazırlıq işləri başlanır. Martın əvvəllərində Nazirlər Şurası Azərbaycan Respublikasının İtaliya, Fransa, İngiltərə, İsveçrə, Polşa və Amerika Birləşmiş Ştatlarında diplomatik missiyasının yaradılması barədə qərar qəbul edir. Elə həmin günlərdə polkovnik Qabbadan Xoyskiyə telegram gəlir. İtaliya hökuməti məni Azərbaycanda siyasi agent təyin edib, yəni səfir. Martın 15-ə rəfəsində Bakıya gəlib etibarnaməmi sizə təqdim etməyi planlaşdırıram. Xalq Maarif Nazirliyi milli himn, dövlət gerbi və möhür hazırlanması üçün müsabiqə elan edir. Martın 20-sində Novruz bayramı ilə əlaqədar Bakıdakı Pyotr meydanında Bakı qarnizonu qoşunlarının paradı təşkil olunur. Təntənəli paradı baş nazir Usubbəyov qəbul edir.
Dövlət Bakıda himn, gerb hazırlatdırır. Hərbi parad keçirir. Müstəqilliyi daha da möhkəmləndirmək yolunda inamla addımlayır. Moskva isə tamam başqa planlar qurur. Lenin Qafqaz cəbhəsində olan Orjinakidzeyə telegram vurur. Bakını ələ keçirmək bizim üçün son dərəcə vacibdir. Bütün səyləri bu istiqamətə yönəldin. İrəvanın da öz planları var. Martın 24-də Ermənistanın Xaricilər Nazirindən Xoyskiyə telegram gəlir. 3 Zaqafqaziya Respublikasının nümayəndələrinin konfransının keçirilməsi barədə təklifiniz qəbul olunur. Biz konfransın aprelin 1-də Tiflisdə keçirilməsinə razıyıq. Daha bir erməni riyakarlığı. Bu telegram Bakıya çatanda artıq ermənilərin Qarabağda təxribat törətməsi barədə Bakıda müzakirələr gedirdi. Martın 22-sində yerli əhalinin başının Novruz şənliklərinə qarışdığından sui-istifadə edən erməni silahlı dəstələri gecə saat 3-də Qarabağda teleqraf xətlərini kəsir. Eyni vaxtda qəflətən Şuşada, Xankəndidə, Əsgəranda, Xocalıda və Tərtərdə yerləşən Azərbaycan hərbi hissələrinə hücum olunur. Şuşa və Əsgəran yüksəklikləri artilleriya atəşlərinə tutulur. Növbəti gün düşmən Cəbrail və Zəngəzur qəzalarındakı müsəlman kəndlərinə soxulur. Qəfil hücum nəticəsində müəyyən itkilər verən yerli əhali tezliklə ermənilərə müqavimət göstərməyə başlayır. Bakıda isə Bolşevik qəstinin üstü açılır. Həbib Cəbiyev adlı Bolşevikin gizli yazışmaları əsasında məlum olur ki, Bakıda Respublika quruluşunu devirmək və Sovet hakimiyyəti qurmaq üçün hələ fevralın əvvəllərindən qiyam hazırlanılmış. Təşkilatın başçıları həbs edilir. Qarabağda vəziyyət aprelin 1-də parlamentdə müzakirə olunur. Daxili İşlər Naziri Mustafa bəy Vəkilov baş verən hadisələr barədə ətraflı məlumat verir və deyir, hökumət bu xüsusda ciddi və qəti tədbirlər görmüş və görməkdədir. Yaxın günlərdə bu üsyan təsviyyə ediləcəkdir. Yəni, yatırılacaq. Qarabağ hadisələri Ermənistan parlamentində isə aprelin 4-də müzakirə olunur. Başnazır Xatisov alovlu nitq söyləyərək deyir, Qarabağ və Zəngəzur məsələsində bizim fikrimiz qəti və dəyişməzdir. Bu ərazilər Ermənistan Respublikasının ayrılmaz hissəsidir. Və həmin günlərdə Azərbaycanın və Ermənistanın Xarici İşlər Nazirliklərinə o vaxtın Minsk qrupundan İngiltərə, Fransa və İtaliyanın Avropadakı ali komissarlarından birgə telegram daxil olur. Qarabağ və digər ərazilərlə bağlı məsələlər yalnız sülh yolu ilə həll olunmalıdır. Bu cümlə indiki Minsk qrupu həmsədrlərinin 28 il təkrarladığı leksikondan çoxmu fərqlənir, əziz tamaşaçılar? Əlbəttə yox. Fətəlixan Xoyski Avropa komissarlarına aprelin 5-də cavab verir. Ermənilər tərəfindən ordumuz üzərinə xainanə hücum bütün Qarabağı zəbt etmək məqsədi ilə qabaqçadan hazırlanmış bir plan üzrə icra edilmişdir. Azərbaycan hökuməti müqəddəs vəzifəsini ifa etməli idi və qəti tədbir görməyə məcbur idi. Azərbaycan hökuməti Qarabağda sülh və asayişi bərpa etməklə məşğuldur. Və Bakıda növbəti şayə yayılır. Güya Dağıstanı tutan Qırmızı Ordu artıq Yalama və digər sərhədyanı ərazilərimizi də işğal edib. Hökumət bu xəbərlərin yalan olduğu barədə məlumat yayır. Düzdür, Qırmızı Ordu hələ Yalamaya keçməyir. Amma Qırmızı Ordu cənuba doğru irəliyir. Qırmızı Ordu hissələri Kuban və Terek vilayətlərində ağqvardiyaçılara ağır zərbə vurur. Qoşunlar Bakı quberniyasının sərhədlərinə yaxınlaşır. Pravda qəzeti yazır ki, indi Rusiya proletariyatı həll etməlidir ki, Azərbaycanın sərhədində dayansın, yoxsa Sovet Rusiyasına birləşmək istəyən Bakı proletariyatının köməyinə getsin. Aprelin 15-də Xoyski Çiçerinə nota göndərir. Son vaxtlar Azərbaycanın sərhədləri yaxınlığında Dağıstan ərazisində Rusiya qoşunlarının toplandığı müşahidə edilir.
Xoyski bu qoşunların hansı məqsədlə gətirildiyi barədə Çiçerin'dən izahat istəyir. Çiçerin izahat verməyə tələsmir. Amma Lewandowski'nin başçılıq etdiyi 11-ci ordu cənuba getməyə tələsir. Ordu artıq Petrovsk şəhərində, indiki Mahçqaladadır. Aprelin 21-də gecə saat 3:30-da 11-ci orduya Qafqaz cəbhəsinin komandanı Tukhachevskinin imzası ilə 490 nömrəli direktiv gəlir. Direktivdə deyilir, Azərbaycanın əsas qüvvələri ölkənin qərbində erməniləri qırmaqla məşğuldur. Yalamada az sayılı ordu hissəsi var. 11-ci ordunun komandanı aprelin 27-sində Azərbaycan sərhədini keçsin və güclü hücumla Bakı quberniyasını tutsun. Yalama Bakı əməliyyatı 5 günə başa çatdırılsın. Sürətli hücumla Bakının bütün neft daşıma donanması nəzarətə götürülsün. Neft mədənlərinin dağıdılmasına imkan verilməsin. İmza Tukhachevski. Bakının işğal xəritəsi də hazırdır. 2 gün sonra Tukhachevski 490-cı direktivə düzəliş göndərir. 11-ci ordunun son məqsədi yalnız Bakı quberniyasını tutmaq yox, bütün Azərbaycan ərazisini tutmaq olmalıdır. 23 aprel 1920-ci il. Rostov şəhəri. Orjinikidze Leninə telegram vurur. Bizim döyüşsüz Bakıya girmək və Sovet hakimiyyəti elan etmək imkanımız istisna olunmur. Nərmanov burada çox lazımdır. Xahiş edirəm, günü sabah onu bizim yanımıza göndərəsiniz. Bu yazışmadan 3 gün sonra, aprelin 27-sinə keçən gecə, zirehli qatarlar Azərbaycan sərhədini keçir. Zirehli qatarlar Yalama stansiyasına yaxınlaşır. Quba alayının 2 rotası jandarm dəstəsi ilə müqavimət göstərməyə başlayır. Təxminən 2 saat döyüş gedir. Lakin təpədən dırnağa qədər silahlanmış qırmızı ordu ilə qeyri-bərabər döyüş məğlubiyyətlə başa çatır. Azərbaycan ordusunun 350 nəfərə yaxın əskəri həlak olur. Bakıda isə aprelin 27-sində gündüz saat 12-də parlamentin rəyasət heyətinin iclası keçirilir. Və bu müzakirədə sərhəddə vəziyyətin son dərəcə ağır olduğu etiraf edilir. Bolşevik Həmid Sultanov yaxın 12 saat ərzində hakimiyyətin bolşeviklərə verilməsi barədə ultimatumu parlamentə təqdim edir. Günortadan sonra Çingiz Yıldırım gəmilərin silahlandırılması barədə göstəriş verir və dünənə qədər çalışdığı hökumətə ikinci ultimatumu təqdim edir. Azərbaycan parlamentinə və hökumətinə Qırmızı Donanma sizə təklif edir ki, hakimiyyəti dərhal Nəriman Nərimanov başda olmaqla Sovet Fəhlə kəndli hökumətinə təhvil verəsiniz. Cavab bu sənəd çatandan 2 saat sonra verilməlidir. Əks halda atəş açılacaq. Aprelin 27-sində saat 19:45-də Cumhuriyyət Parlamentinin fövqəladə iclası başlayır. Son iclas. Cumhuriyyət Parlamentinin bütün iclaslarının protokolu tarix arxivində saxlanılır. Son iclasdan başqa. Son iclasın protokolu elə həmin gün müsadirə olunur və uzun illər gözdən, könüldən uzaq saxlanılır. İndi Dövlət Təhlükəsizliyi Xidmətinin arxivindədir. Bu, həmin stenoqramın surətidir. O iclasda hansı qərar qəbul olunub, hamıya məlumdur. Hakimiyyət təhvil verilir. Aprelin 29-dan artıq yeni hökumət Azərbaycan Müvəqqəti Hərbi İnqilab Komitəsinin Xəbərləri adlı qəzet buraxmağa başlayır. Və bu dəfə Leninə ünvanlanmış daha geniş teleqram dərc edilir. Müsavat Partiyasının əks inqilabi hökuməti devrilib. İndi Respublikaya Nəriman Nərimanov başda olmaqla Hərbi İnqilab Komitəsi rəhbərliyi edir. Nərimanov özü isə hələ Bakıda yoxdur. Amma əsas məqsədə çatılıb. Aprelin 30-dan Həştərxana neft daşınır.
növbəti gün Bakıda Kommunist adlı qəzet çıxır. Deyəsən, Qarabağ problemi yeni hökumət üçün də prioritet məsələdir. Aprelin 30-da Mirza Davud Hüseynov Ermənistana nota göndərir. 1. Qarabağı və Zəngəzuru qoşunlarınızdan təmizləyin. 2. Öz sərhədlərinizə çəkilin və millətlər arası qırğını dayandırın. Əks halda, Hərbi İnqilab Komitəsi özünü Ermənistan Respublikası ilə müharibə vəziyyətində hesab edəcəkdir. Mayın 1-də Ermənistan notaya cavab verir. Qarabağın əhalisi dəfələrlə qurultaylarında elan edib ki, Azərbaycanın tərkibinə daxil olmayacaq. Ermənistan hökuməti Azərbaycanın yeni hökumətinə təklif edir ki, qoşunlarını Qarabağdan geri çəksin və sorğu keçirib əhalinin istəyini nəzərə alsın. Ermənilərin göndərdiyi notada bilirsiniz daha sonra nə deyilir? Ermənistan hökuməti Sovet Sosialist Rusiyasının sədrinə təklif edir ki, vəziyyəti yerində öyrənmək üçün Qarabağa neytral komissiya göndərsin. Bu cümlə sizə nə isə xatırladır mı, əziz tamaşaçılar? Ermənilərin Rusiyadan o vaxtdan istədiyi həmin neytral komissiya indi Qarabağdadır. Öz də onların neytrallığı göz qabağındadır. Paris Sülh Konferansına göndərilmiş Azərbaycan nümayəndə heyəti isə Bakıda baş verənlərdən xəbərsizdir. Onlar hələ də ümidlə yaşayırlar. Fransada müxtəlif dövlət qurumlarının nümayəndələri ilə görüşürlər. Avropa qəzetlərindən təzadlı xəbərlər oxuyurlar. Məsələ ondadır ki, onda Parisdə olan bütün nümayəndə heyətlərinə öz ölkələri ilə birbaşa əlaqə saxlamağa qadağa qoyulmuşdur. Onlar bütün informasiyanı Fransa Xarici İşlər Nazirliyi vasitəsilə alırdılar. Ona görə də Bakı ilə birbaşa əlaqə yox idi. Mayın 3-də Əli Mərdan bəy Topçubaşov Fransa Nazirlər Şurasının sədrinə və Xarici İşlər Nazirinə məktubla müraciət edir. Topçubaşov yazır. Artıq 2 gündür ki, Paris qəzetlərində Sovet Rusiyası tərəfindən Bakıya qoşun yeridilməsi ilə əlaqədar ziddiyyətli xəbərlər yayılır. Təəssüflər olsun ki, rəhbərlik etdiyim nümayəndə heyəti bütün bunlardan xəbərsizdir. Zat alilərinizdən xahiş edirəm ki, Azərbaycan Respublikasının Nazirlər Şurasının sədrinə ünvanlandığımız məktubun teleqraf vasitəsilə çatdırılması üçün zəruri addımlar atılmasını təmin edəsiniz. Mayın 16-da Nərmanov Bakıya gəlir. Və elə həmin gün Nərmanovun hələ ötən il Usubbəyova yazdığı açıq məktub qəzetlərdə dərc edilir. Usubbəyovun rəhbərliyi etdiyi hökumətlə haqqı hesab çəkmək vaxtı çatır. Qırmızı komissarlar kimin kim olduğunu dəqiqləşdirmək istəyirlər. Siyahı ilə, ad-ba-ad. Rəsulzadə, həbs edilsin. Usubbəyov, həbs edilsin. Xoysq, həbs edilsin. Rüstəmbəyov, həbs edilsin. Mehmandarov, həbs edilsin. Şıxlinski, həbs edilsin. Hacıbəyov. Həmin muzikant, musiqiçi Üzeyir bəydən narahatdır. Çünki Cümhuriyyət dövründə bir müddət Azərbaycan qəzetinin redaktoru olub. Və Üzeyir bəyin də qapısı döyülür. O yerindən dik atılıb qapıya doğru gedir. Həyəcanla qapını açır. Hərbi formada cavan bir oğlan məktub verib gedir. Üzeyir bəy məktubu götürür, halsız vəziyyətdə yaxınlıqdakı stula iləşir və zərfi açır. Vətəndaş Üzeyir bəy Hacıbəyova siyasi idarə təklif edir ki, Mədəni Maarif şöbəsinin nəzdindəki incisənət bölməsinə gələsiniz. Musiqi seksiyasının müdürü vəzifəsini tutmaq üçün. Üzeyir bəy yalnız bunu oxuyandan sonra rahatlaşa bilir. Bolşeviklər Üzeyir bəyi bağışlayırlar. Hələlik. Obri cümhuriyyətçilərə isə aman verilmir. Tutulan kim, güllələnən kim. Qaliblər isə mükafatlandırılır. Bakıda. Bakını tutduqlarına görə. Nərmanov 11-ci ordunun rəhbərlərindən olan Yefremova Qırmızı Bayraq ordenini təqdim edir. Aprelin 27-sində Bakının tutulması vaxtı göstərdiyi
cəsarətə görə. Və elə həmin gecə Gəncədən həyəcanlı xəbər alınır. Şəhərdə bolşeviklərə qarşı qiyam qalxır. Yefremov təcili Gəncəyə göndərilir. Qiyamı yatırmaq üçün. Qəzetlər Gəncə qiyamı haqqında 5 gün sonra, qiyam tamam yatırılandan sonra xəbər verirlər. Komünist qəzetinin yazdığına görə, şəhərin müsəlman əhalisinin əksəriyyəti 15 mindən çox adam ayağa qalır. Hətta qəzet yazır ki, Cuya qiyama General Şıxlınsk rəhbərliyi eləyib. Qiyamçılar Gəncədə qoşun hissələrini də öz tərəflərinə çəkə bilirlər. Yalnız 3-4 gün keçəndən sonra qırmızı ordu hissələri şəhəri al qana boyayır. Demək olar ki, şəhərin yarısı bolşevik artilleriyası ilə dağıdılır. Mayın 31-də axşam qiyam amansızlıqla yatırılır. Qiyam iştirakçılarının bir hissəsi yerindəcə güllələnir. 800 nəfərə qədər adam həbs edilir. Bolşevik hökuməti təkcə sabiq Cumhuriyyət hökumətinin təmsilçilərini hədəf almır. Varlı bakılılar, neft sənayeçiləri ilə də haqq hesab çəkmək vaxtı çatır. Və mayın sonlarında Tağıyevin sarayı müsadirə olunur. Növbə Murtuza Muxtarovundur. Bolşevik hökumətinin silahlı nümayəndəsi Muxtarovun sarayına gəlir. Təbii ki, o vaxt bu pilləkənlər yox idi. Murtuza Muxtarov aparmaq üçün gələn hərbiçi Bolşevik elə gəldiyi atın belində bu saraya daxil olur. Səsküyə aşağı düşən Muxtarov burada dayanıb bir ata baxır, bir də atlıya. Bolşevik hərbiçi Muxtarova onunla siyasi idarəyə getməyi tələb eləyir. Təzə hökumətin nümayəndəsinin azğınlığı Muxtarovu özündən çıxardır. Tüfəngi götürməyə macal tapan milyonçu birinci gülləni bax burada Bolşevikin ürəyinə sıxır, onu yerə sərir. İkinci gülləni isə özünə vurur. Yalnız bu faciədən sonra Muxtarov sarayı milliləşdirilir və hətta tezliklə qadınlar klubuna çevrilir. İyunun 1-də isə Nərimanov və Əliheydər Qarayev Tağıyevin toxuculu fabrikine gəlirlər. Təntənəli görüş keçirilir. Fabrik milliləşdirilir və adı da dəyişdirilir. Qırmızı Lenin fabriki. Nərimanov Tağıyev fabrikinin milliləşdirilməsi barədə dekreti isə iyunun 21-də imzalayır. Bundan sonra fabrik Lenin adına Qırmızı Lifli Kətan Məmulatları fabriki adlandırılsın. Mayda neft sənayesi millileştirilir. İyunun 6-sında Xəzər Ticaret Donanması da bu sıraya daxil edilir. İyunun 9-sında bank işi dövlət mülkiyyəti elan olunur. Sarayı müsadirə edilən Hacı Zeynəlabdin Tağıyev bir müddət susur. Amma avqustda onun kızı ali üzvləri ilə birlikdə necə deyərlər öz evindən küçüyə töküləndə artıq susa bilmir. Hərbi İnqilab Komitəsinə ərizə ilə müraciət eləyir. Tağıyev yazır ki, mayın 30-da evim müsadirə olundu. Evdəki əşyalardan mənə 2 kravat, 1 yazı stolu, 5 stul və 1 bədənnuma güzgü verildi. Binanın bir hissəsi uşaq evinə çevrildi. Qalan hissəsi isə müxtəlif təşkilatlara verildi. Bundan sonra Hacıya Səlimxanovun evində 6 otaq ayrılır. Bu barədə rəsmi order verilir. Tağıyevin ailəsi 10-da 14 nəfərdən ibarət idi. Hacı yaşamaq üçün Mərdəkana köçür. Ali üzvlərinin bir hissəsi isə Səlimxanovun mənzilində qalır. Avqustun 15-də yenidən Hacının ali üzvləri yaşayan evin qapısını döyürlər. Əlində Nərimanovun imzası ilə sənəd olduğu halda bu dəfə Hacının kürəkənindən indi yaşadıqları mənzilin açarlarını alırlar. Qızını və kürəkənini uşaqlarla birlikdə çölə çıxarıb qapını bağlayırlar ki, bu mənzil də müsadirə edilir. Tağıyevin İnqilab Komitəsinə yazdığı məktub bu sözlərlə bitir. Mən tezliklə şəhərə qayıtmalıyam. Yaşlı və xəstə olduğum üçün tez-tez həkimə müraciət etməliyəm.
Mərdəkanda belə imkan yoxdur. Xahiş edirəm, əvvəlki qərarla mənə verilmiş mənzil ailəmə qaytarılsın. Cümhuriyyət dövründə sənaye və ticarət naziri olmuş Mirzə Əsədullayev isə daha ağır cəza gözləyir. Əmlakı müsadirə edilmək ilə yanaşı öz də həbsxanaya atılır. Uzun danışıqlardan, xahiş minnətdən sonra Əsədullayevi İvan Yurin və İvan Jukov adlı iki kommunist zaminə götürür. Və kommunistlər Azərbaycanı dəyişmək istəyirlər. Nəinki Azərbaycanı, bütün şərqi dəyişmək istəyirlər. Bu qatar Bakıya o məqsədlə gəlir. Şərq xalqlarının birinci qurultayının nümayəndələrini gətirir. Şərqə inqilab ixrac eləmək üçün. Qatarın dayandığı hər stansiyada görüşlər, mitinqlər keçirilir. Hamı inqilab əhvalındadır. Necə deyərlər, Lenin qızışdırıb, Bakıya göndərib. Onlar da həvəsə düşüblər. Və bu nümayəndələr Bakıya şərq xalqlarını dünya imperializminə qarşı müqəddəs müharibəyə çağırmaq üçün gəlirlər. Axı şərq incə məsələdir. Onlar London, Paris, New York kimi burjaziya yuvalarına müqəddəs müharibə elan etmək niyyətindədirlər. Bakı da qurultay nümayəndələrini səbirsizliklə gözləyir. Bu da 1920-ci ilin Bakısı. Hələ yaşıllığı olmayan quru şəhər. Şərq xalqlarının birinci qurultayı sentyabrın 1-də keçmiş Maylov teatrında açılır. İndiki opera teatrında. Teatrın binası bayram sayağı bəzədilib. Qurultayda 1500-dən çox nümayəndə iştirak edir. İnqilab romantikləri. Qurultayın rəisət heyəti Zinoviev və Nərimanov. Qurultayı Nərimanov açır və geniş nitq söylüyür. Daha sonra Zinoviev çıxış edir. Onlar dünya imperializminə meydan oxuyurlar. Bu sifətlərə fikir verin. Dünyanı düzəltmək istəyirlər. İnqilab yolu ilə. Alovlu nitqlər və zalda canlanma. Tapanca çıxaran kim, xəncəri havada oynadan kim. Hətta teatrın tavanına güllə atanlar da var. Şərq xalqlarının birinci qurultayı başa çatan kimi Bolşevik hökuməti daha bir siyasi tədbirə hazırlıq görür. Sonralar 26 Bakı komissarı kimi tanıdılan kommunarların cəsədləri dəfn olunmaq üçün sentyabrın 8-də Bakıya gətirilir. Saat 9-da komissarların cəsədini gətirən gəmi körpüyə yaxınlaşır. Burada böyük izdiham var. Hətta adamlar evlərin üstünə çıxıb Bolşevik hökumətinin təşkil etdiyi izdihamlı dəfn mərasimini maraqla izləyirlər. Lap qabaqda Şamiyanın cəsədi aparılır. Çox sonralar, 90 il keçəndən sonra xəbər çıxacaq ki, heç Şamiyanı burada dəfn etməyiblər. Bu bir başqa mövzudur. Sonra dəfn yerində alovlu nitqlər söylənir və saat 3-də cəsədlər torpağa tapşırılır. Dilimizdə bir məşhur ifadə də var. Görbəgör olmaq. Bu ifadə sanki 26-ların boyuna biçilib. Çünki onlar 1918-ci ildə Aşqabad yaxınlığında, Ağcaqum çölündə güllələnir və orada dəfn olunurlar. Sonra onların qəbri Həştərxana köçürülür. 1920-ci ildə isə Bakıya gətirilir. Aradan 90 il keçəndən sonra Bakıda quraşdırılmış əzəmətli abidə kompleksi sökülür və 26-ların qəbri bu dəfə də başqa yerə aparılır. Necə deyərlər? Görbəgör olurlar. Noyabrın 29-da Ermənistanda da Sovet hakimiyyəti elan olunur. Bakıya Çerinlən telegram gəlir. O, Moskvada Rusiya-Türkiyə konferansının keçiriləcəyini bildirir. Həmin konferansda Azərbaycan və Ermənistan nümayəndələrinin də iştirakının zərri olduğunu vurgulayır. Məqsəd bu respublikalar,
həmçinin Rusiya ilə Türkiyə arasındakı ərazi mübahisələrinə son qoymaqdır. O cümlədən Qarabağda. Çiçerin yazır ki, Daşnak Ermənistanı son günlərə qədər bu xalqlar arasında qardaşlıq münasibətlərinin qurulmasına mane olurdu. Ermənistan həmçinin Türkiyə ilə Rusiya arasında bariyer idi. Elə indiki kimi. Çiçerinin bu təşəbbüsünün necə nəticələnəcəyi hələ sonra bilinəcək. Amma dekabrın 31-də Bakı qəzetləri qəribə bir əmrlə çıxır. Xalq Ərzaq Komissarı Qəzənfər Musabəyevun imzaladığı əmrdə deyilir. Ərzaq məhsullarının və ilkin tələbat mallarının zəhmətkeşlər arasında düzgün və planlı şəkildə bölünməsi üçün Azərbaycan SSR-in bütün ərazisində ilk növbədə Bakıda kartiçka sistemi tətbiq edilir. Kartiçka sistemi o deməkdir ki, 1921-ci il fevralın 1-dən çörək və digər ərzaq məhsulları yalnız kartiçka ilə veriləcək. Bu məqsədlə əhali dəqiq çota alınmalıdır. Demək, yeni ildən Azərbaycanı çətin sınaqlar gözləyir. Bolşevik inqilabı özünün real sifətini göstərir. Xalq çörəklə imtihana çəkilir. Təkcə bu mu? Təbii ki, yox. Bolşevik inqilabı bu xalqı hələ çox sınaqlara çəkəcək. O sınaqlar, Sovet hakimiyyətinin ilk illərinə aid faktlar və hadisələr barədə növbəti proqramlarda. Sağ olun.